Gəncə hadisələrinə görə həbs olunanlardan daha 8 nəfərin məhkəməsi başa çatıb sentyabrın 30-da Sabunçu rayon məhkəməsinin binasında Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimləri mühakimə olunanlardan 4-ünə 5 ildən 15 ilə qədər cəza kəsib, 4 nəfər isə azadlığa buraxılıb. Məhkəmə önündə sevincli anlar yaşansa da azadlıqdan məhrum edilənlərin valideynləri məhkəmənin qərarından narazılıqlarını bildirdilər. Onlar hər yerdə öz bərayətlərini alıb, haqq ədalətlə azadlığa buraxılacaq. Tezliklə, lap tezliklə. Hər halda həbsdə qalanların da, bunların da işləri Avropa Məhkəməsində gedir. Həm də olsa, biz onlarla, o bağlarımızla, qanalarla da bərabər. Biz ölümcü eyni bir bərabər vursaq, eyni bərabərdə bacı olaraq, bir ailə olaraq yaşayacaq. Burada bir ailə, burada bir ailə. Uşaqlarımız da ölmək. Yeşil məlum olsun, bizim qardaşımız. Həmçinin apellyasiya var, çünki Şahinci apellyasiya verəcək tam bəraət almaq üçün, eyni zamanda digər. Hay sağ olun, mən bəraət edəcəm. Həşrində qalanlar bunlar hamısı günahsızdır uşaqlar. Hamısı günahsızdır. Təsadüfən, ya meydanın yanından keçiblər, ya nə bilim, çoxsun, ya içəri üçün atarlar. Yolumuz Gəncəlik olur oradan. Günahsız həbs olunmuşlar adamlar. Yalan ayaq tuturam və yerimi. O qədənə yalan deyilmək yerimiyəcəkdir. Əvvəl Mən bundan narazıyam, çünki mən oğlumun orada heç bir günahı yoxdur. Yəni ki, mənə silah qoymuşdular, mənim ölməcək qoymuşdular. Yəni bir dənə sübut yoxdur ki, mənim uşağıma, mənim övladım orada da özü deyir ki, mənim burada yəni ki, bir dənə sübutumu çıxardım, bir dənə eləyim ki, mən yəni ki, bundan da mənim işimi görürüm. Mən çox narazıyam, çox haqsızlıqdır. Yəni ki, buna mən yanına razıyam da. Əslində, məhkəmə proses zamanı dedilər, sizin oğlunuzun Rəşadla nəsə əlaqəsi olub, belə bir şey dedilər. Hə, yox, mənim oğlumun Rəşadla heç bir əlaqəsi olmayıb. Əslində, elə mənim oğlum başdan da... Amma sübut eləyə bilmədi, hə? Hə, sübut eləyə bilmədi. Başdan da elə oğlum heç bir o işə görə getməmişdi. Heç telefon əlaqəsi də yoxdur. Nə bilim, yəni telefonlarda da bir dənə heç nə çıxmıyıbdı, yəni telefonu olmuyubdu. Yəni əvvəldən də yəni mən oğlum əslində elə atasının xəstədir, ikinci qrup əlidir. Atasına elə şəfa apteklindən dərman almaq üçün yəni getmişdi. Oradan da sadəcə marağa getmişdi də, ora marağa getmişdi. Onunla da girifdi, meydana girifdi, cavan uşaqdı. Bu heç bilmirdi ki, burada nə olacaqdı, mitinq olacaqdı, nə olacaq üçün heç nə bilmirdi. Yəni ki, mən istəyirəm ki, yenə istəyirəm ki, mən uşağıma bayraq deyəcəm. Heç onu apellyasiya məhkəməsində, heç onu buna heç onu bərarət verəsəm. Mən onu tutacaqdım. Çıxanlarınızı çıxıb, 4 nəfəriniz çıxıb. Yubar, gəl evə də yanlışsız görsünlər. Bu qızlar da jurnalistlə neçə ailə gedirlər, gəlirlər. Şahin, təbrik edirik. Necə olacaq? Çünki evladımız kimi biz də onlara sevinirik. Yəni, insafa gəlinə bir insaflı qərar verir. Sevin, uşaqlar da danışsın. Məndə də Emirdi 7 il yaşına çatmayan uşaq, o da azad oldu. Uşaqlar çox sevinirlər. Şükür Allah. Çox sağ olun. Allah canınızı sağ olasın. Valla sizin bizim hamımızın sayəsində bu oldu. Çox çətin yol keçdik. Onların qarşısında baş əyirik. Sağ olun. Qismən bərarət qazanan oldu bu işin içində. Qismən bərarətlə çıxan oldu. Aramızda hər vaxt. İnşallah. Yenə də. Ona görə hamımıza minnətdarlıq. Öz evlatlarımız çeyirizdə buna sevinirik.
Sevinir, yanıbların sağ əli bizim evlatların başında. Sizin də hamınıza minnətdarıq ki, siz bizi həmişə belə Adamlık sizin hakkınız idi. Sizin hakkınıza koğuşmuşsunuz. Yok ben gözlüyorum. Ben size deyirdim ki kendinize işinle bağlı. Şahin! Hakkında da doğru konuşacaklar. Ben çok şadam ki, sevinçler için oğlumla bir yerde gözüm, adamla gözüm, ben sizin sevinçlerim için şadam. Ben de bu bayramı, ben de sizi tebrik ediyorum. Çünkü olarak sizin orada kaldı. Gel buraya gelin bu tarafa. Size karışın. Çok sağ olun. Hislerimizi ve səhhətimizdə yaranan problemlər filan, zəhmət olmasa bu haqda. Sizlərimiz xoşbəxtiniz, başqa bir şey olur. Məsələn, orman olan olur aslında, gez olsa da orman olan olur. Ama həm sevinçli, həm kədəri bizlə bərabər eyni əziyyət çəkən insanlar da öldü cəhbə qalır. Yani, i̇nşallah bir məsələ olaraq da nazirlər izinməz. Biz də onların haqqını bəyanan olmaq üçün imkan daxilindən gələn hər bir şey edəcək ki, haqq yerini tutsun. Onlar da inşallah azaltlara çıxsın, ailələrinə qoşsun. Səhhətimiz necə ola bilər? Şükür, burada həyat yaxşıymış. Sizin səhhətinizdə problemlər yaranmışdı. O nədən irəli gəlirdi? Mən sonra tam bilir əslində nədən irəli gəlmişdi. Yəni, bizə olan rəftədarın nəticəsi idi, yaşadığımız əsərlərin, stresslərin nəticəsi idi. Amma bu günəmdir. Əsas odur keçirdi o gündən, o gündən qalan. Təbrik edirik. Sağ olun. Bir də ki, özünüzü təqsirli bilirdinizmi? Heç var. Bundan sonra, bundan sonra da qalan bir maddəyinə bələdim almamışam. Allahınız üçün. Mənlə bərabərdə dostlar, çünki bizim heç birimiz orada təqsirli deyil. Bir yerdən keçmək, hansısa bir hadisənin şahidi olmaq o hadisədə iddiam olunmalı insan mənasına kəsb eləmir. Bizi yəni elə bir qələmə verirlər. Sadəcə olaraq inşallah bundan sonra qalan yerlərdə də öz haqqımızı deyəcəyik. Deməli bunu belə deyək də, qismən ədalətdir. Nə üçün? Yenə də 4 nəfər qalıb içəridə. 8 nəfər. 8 nəfər də keçən məhkəmədən cəza aldı. Onu yenə deyir. 2 gündən sonra siyasi məhbuslar siyasi yenilənəcək və həbsdə qalanların hamısı qeyd olacaq siyasi məhbuslar. Aşağı yapma, Şahin gəl. Gəl, ben sizi gəl bura. Allah'a emanet olun. Sağ olun. Gel.